Medyada olsun olan bu baskı kesmem demiş. Bu jurnalistlerin hiçbirini. Yani sizden de alfayın olan bunlar yoksa sizin tabi yüzünüz olur. Temur'un bağlı seçilmiş şəxs qətimkan tərəfindən APS şikayətinə baxıldı. Bildiriniz mi Temur bəy? Jurnalist ola bildirir ki, onun jurnalist fəaliyyətlə bağlı həbs edilmişdir. O, hələ qorxan pul tələb etmə maddəsi ittiham olunur və ikisi də birinci instansiya məhkəməsində, istərsə də indi, istərsə də istintaq vaxtı bununla bağlı hər hansı bir sübut təqdim edilmir. Sadəcə bir nəfərlə bağlı üzləşmədə o bildirib ki, gav onu öyle deyerek onun vasitəsilə kiminizə pul tələb etmişdi. Digər heç bir sübut yoxdur, özünün təqsiri bilmir və bir mənasa da hesab edir ki, o jurnalist fəaliyyətlə bağlı həbs edilmişdi. O bildirir ki, onu saxladıqdan sonra mütəşəkkil cinayətkarlara qarşı mühafizə idarəsində ondan narkotik maddənin saxlanmasını etiraf etməsini tələb etmişdir. Lakin onu etiraf etməmişdi və ondan sonra məhz onu gecə saatlarında bir nəfər şəxsin üzləşdirilmiş və hədə qorxan pul tələb etmə maddəsinə ittiham bəyəsi olmuşdu. Normaldır. Bu əsəbləri yerində deyil. İlk gündən Teymur saxlanılan gündən şübhə yoxdur ki, Teymur Kərimovun həbsi elə jurnalistlərin həbs dalğasının təkibində olan bir şeydir. Yəni burada düzdür ki, ayrı-ayrı qruplar halında ayrıblar. Abzas Media, Kanal 13-də Əziz Orucov və Rüfət Muradlı, indi qalıq da olsa, izibati da olsa və Teymur Kərimov. Bu da həmən dalğadadır. Yəni şübhə yoxdur ki, Azərbaycanda azad medianı susturmaq üçün olan baskılardan biridir. Heç kim Teymuru tanıyanlardan, Teymurun fəaliyyəti ilə bələd olanlardan heç kim buna şübhə eləmir ki, Teymur heç vaxt hədə qorxu yolu ilə pul almaq məsələsi ona yaraşmır. Bundan qətiyyən uzaq olan adamdır. Bəlkə də başqa bir şeydə günahlandırsaydılar, biraz nə bilim, nəsə bir ad qoymaq olardı. Amma bu məsələdə həqiqətən də Teymur Kərimova yaraşan məsələ deyil, Teymur Kərimova aid olan məsələ deyil. Teymur Kərimov çox cəsarətli və çox peşəkar öz işini aparan jurnalistlərdən biridir. Nəinki özü, hətta onun hazırladığı kadrlar, onunla bir yerdə işləyən kadrlar, onun o media management qabiliyyəti yəqin ki kimləri isə qane eləməyib və buna görə Teymura qarşı həmən bu. Amma o epizoddan söhbət gedəndə hansında da tamamilə çox belə deyək də savadsız və çox ağ iplə tikilmiş bir işdir. Hər halda konkret o epizoddan danışırıqsa, o epizodda Teymura aid heç nə yoxdur. Yəni elə güman edirik ki, işin gedişində bu məsələ çox qabarıq şəkildə üzə çıxacaq və bilinəcək ki, məhz bu epizodda Teymur günahsızdır. İndi hələ başqaları qalan şeylər qalsın bir yana. Amma bugün Əziz Orucova qarşı da yeni ittihamların irəli sürülməyi göstərir ki, bu proses hələ davam edir. Əgər bu epizod da olmasa, başqa epizodlar da fikirləşə bilərlər, başqa maddələr də fikirləşə bilərlər. Ona görə gözləyək, görək nə olur. Bu dalga keçməlidir, bu dalga mediaya qarşı olur. Olan bu hücum, media qarşı olan bu baskı kesməmiş, bu jurnalistlərin heç birini, yəni sizdən də arxayın ola bunlar üçün sizin tabiyyəniz olacaq.